Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Öten gün saat 18:40 radelerində 28 May 9-cu mikrorayon küçəsi istiqamətində hərəkət edən 85 saylı marşrut xətti üzrə hərəkət edən 99787 dövlət qeydiyyat nişanlı İsuzu GT-Port markalı avtobusda sərnişinlərdən biri tərəfindən insident törədilib. Milli AS bildirir ki, avtobusun Ziya Bünyadov prospekti 7 ünvanındakı dayanacaqda dayanmasından sonra orta və ya arxa qapıdan deyil, təkidlə ön qapıdan inən sərnişin daha sonra geri qayıdaraq nəqliyyat vasitəsinin ön şüşəsini yumruqla zərbə endirərək sındırıb. Törədilmiş əməllə bağlı hüquq mühafizə orqanlarına müraciət edilib.